22 iyul Azərbaycanda Milli Mətbuat və Jurnalistika günüdür. Məhz 1875-ci ilin bugünü Azərbaycan dilində ilk milli qəzet olan Əkinçi qəzeti yaradıldı. Əsası görkəmli maarifçi Həsən Bəzardabi tərəfindən qoyulan Milli Mətbuatın bugün 138 yaşı tamam olur. Bu münasibətlə ölkədə bir çox tədbirlər, mükafatlandırma mərasimləri keçirilir. Jurnalistikamızın 138 ili həm də başqa bir əlamətdar hadisə ilə tarixə düşdü desəm, yəqin ki, yanılmaram. Belə ki, hələ 2010-cu ildə Prezident İlham Əliyevin mətbuat işçilərinin mənzil, məişət şəraitinin yaxşılaşdırılması üçün imzaladığı Azərbaycan Respublikası Prezidentinin ehtiyat fonundan 5 milyon manat ayrılması barədə sərəncamına uyğun olaraq tikilən mənzillər bugün jurnalistlərə təhvil verildi. Binanın açılış mərasimlərindən öncə jurnalistlər və ölkə ictimaiyyəti fəxri xiyabana gedərək Azərbaycanın eks-prezident Heydər Əliyevin, daha sonra isə Milli Mətbuatın banisi Həsən Bəzardabinin məzarını ziyarət etdilər. Əfadın Amaşov Həsən Bəzərdabinin məzarı önündə çıxış edərək milli mətbuatımızın keçdiyi yola nəzər saldı. Ziyadan, Kaspidən, Kəşkürdən, Kərqruz, Həyat, Füyuzat və bu nəşrlərdə çalışan böyük duhalar Topçubaşov, Şaxsaqlı, Mirzə Cəlil, Əlbəy Hüseynzadə, Əhməd bəy Ağoğlu Azərbaycanda müstəqil yaşamağın xalq cümhuriyyətini ideologiyasının platformasını hazırladılar və Azərbaycan xalqı müstəqilliyə qoyuldu. Məhz Həsən bəy Zərdabidən başlayan bir ideyalar 20-ci əsrin sonlarında Azərbaycanda milli ideyanın yenidən dirçəlis tapmasına təkan verdi və Azərbaycan xalqı ikinci dəfə öz müstəqilliyinə qovuşdu. Ənənəvi ziyarətdən sonra Bakının Səbayi rayonu Bibi Heybət qəsəbəsində yerləşən jurnalistlər üçün tikilmiş binanın açılış mərasimi oldu. Açılış mərasiminin ardından adları ev siyasında olan jurnalistlər üçün püskürtmə keçirildi. Püskürtmə yolu ilə kimin hansı evə sahibləndikləri, mənzillərinin neçənci mərtəbədə və neçə otaqlı olması müəyyən edildi. Mənzilə sahib olan jurnalistlər bu təşəbbüsü dövlətin kütləvi informasiya vasitələrinə dəstək kimi qiymətləndirdilər. Evlərin tam hazır vəziyyətdə olması isə mükafatlandırılanların iki qat sevincinə səbəb oldu. Bayram olun, nardar yaxınlaşsın. Yeni Azərbaycan Doğrudan da belə bir gündə, yəni jurnalistlərin peşə bayramı günündə ölkə başçısı cənab prezident İlham Əliyev tərəfindən və onun xanımı, ölkənin birinci xanımı Heydər Əliyev fondunun rəhbəri, yəni prezidenti Mehriban xanım Əliyeva tərəfindən jurnalistləri belə bir gündə ev hədiyyəsi olması məhz biz gəncləri də ruhlandırdı və bizlərin də sevincinə səbəb oldu. Çox sevinirəm, mənim üçün çox sevindirici haldır. İlk növbədə jurnalistlərin maddi sosial vəziyyətinin yaxşı olması jurnalistin özünün peşəsinə daha da möhkəm bağlanması ilə səciyyələnən bir xüsusiyyətdir. Ona görə də mən çox sevinirəm və bugün də digər bir binanın təməl qoyma mərasimi keçirildi. Yəqin burada iştirak elədi sizdə. Yəni, o təməl qoyma mərasimində də yerdə qalan digər layiqli jurnalistlər də haqqı olan, haqqı çatan jurnalistlər də, peşəkar jurnalistlər də ondan yəqin ki, yararlanacaqlar və növbəti bir neçə il müddətinə tikiləcək həmin binadan da onlara da pay düşəcək. Bu mənzil Azərbaycan dövləti tərəfindən jurnalistlərə verir. Biz Azərbaycan vətəndaşı, haqqımız var həmin ki. Bir gün bu binadan ev alan bütün həmkarlarımı təbrik edirəm və evə ehtiyacı olan, hal-hazırda kirayədə yaşayan, ağır durumda yaşayan həmkarlarıma da növbəti 2 ildən sonra belə bir mənzillərə sahib olmasını Allahdan arzu edirəm. Yoxsa biləm ki, bizim gözləntimiz daha uzun sürmüşdü. Onların gözləntiləri bir qədər həmi kəsin şəkildə olacaqdır, dəqiq şəkildə, həm də qısa müddətdə olacaqdır. Yoxsa biləm ki, bugün Azərbaycan mətbuatı üçün çox önəmli bir gün oldu və onların, həmin o insanların mənzillə təmin olunması Allaha da xoş gedən bir hadisə idi. Bu da jurnalistlər üçün tikilən sözü gedən mənzil. Gördüyünüz kimi mənzil tam hazırdır və bir neçə ev əşyası ilə bir yerdə artıq jurnalistlərin istifadəsinə verildi. Ümumi sahəsi 17600 kvadrat metr olan bina 2 blok, 17 mərtəbə, 157 mənzildən ibarətdir. Ən kiçik evin ərazisi 65 kvadrat metrdir. Binanın ərazisində istirahət üçün xüsusi yerlər, uşaq meydançaları, atraksiyonlar qurulub. Gələcəkdə bu quruculuq işlərinin davam etdirilməzsə nəzərdə tutulub. Rövşən Abdurrahmanlı, Elçin Əkbərov, Kanal 13.